4-cü regional inkişaf proqramı çərçivəsində icra olunan növbəti layihə Gəncə lokomotiv deposu. Yeni depoda dəyişən cərəyanla işləyən elektrovozların texniki xidməti və təmir işləri həyata keçiriləcək. 2021-ci ilin noyabrında açılışı olan Biləcəli lokomotiv deposu ilə bərabər Gəncə deposu Azərbaycan hökuməti ilə Fransa İnkişaf Agentliyinin birgə maliyyələşdirilməsi əsasında inşa edildi. Əsas təmir zonasında eyni vaxtda 6 lokomotiva xidmət etməyə imkan verən 2 mərtəbəli platformanın mövcuddur. Yeni depo sifariş edilmiş bütün dəyişən cərəyanlı lokomotivlərə fasiləsiz texniki xidmət göstərmə qabiliyyətinə Ərazidə 350 ədəd günəş paneli quraşdırılır və bununla da enerji olan tələbatın bir hissəsi ödəniləcək. Və ümumiyyətlə qeyd olunmalıdır ki, Yeni Gəncə lokomotiv deposu Amerika Birləşmiş Ştatları, Almaniya, İtaliya, Böyük Britaniya, Türkiyə və bir sıra digər ölkələrdə istehsal olunan ən müasir avadanlıqlarla təchiz olunur. Yeni depoda 75 nəfərin işlə təmin olunması nəzərdə tutulur. Yeni Gəncə lokomotiv deposunun istismarı enerji resurslarına qənaətə, xərclərin azalmasına, təmir və texniki xidmətin optimallaşdırılmasına, istismarın etibarlılığının artırılmasına və fasiləsiz daşımaların təmin olunmasına imkan yaradacaq.